Ərvətdən xeyir olsun. Hava bir balaca soyuqdu otaqda. Pəncərənin qapını açıb soyuqmuşam xeyli. İndi soyuq olduğuna görə biraz qalın geyinmişəm. Həm də deyəsən bir balaca dünənki hava mənə təsir eləyib. Yaxşı hiss eləmirəm özümü. Baxıram, yenə Qurban Məmmədov payla ha payla paylayın ha paylayın paylaşır. Niyə Surət Hüseynov efirə çıxıb xalqa cavab vermir? Həqiqətən də bu mən həmişə deyirəm, axıcı xislətdir. Həqiqətən də bunlarda dünyada misli bərabəri olmayan bir xislət var. Mən axıcı xislətini heç o kafir dövlətlərdə də rast gəlməmişəm. Abalam, nə qədər sizlərin qabağına faktlar qoyulsun, nə qədər sizlərin qabağınıza özünüzün elçibəyinizin danışdığı video materiallar qoyulsun, Fəna Hüseynin danışdığı video materiallar qoyulsun, Arif Hacılının, İsa Qəmbərin, sairlərin və sairlərin danışdığı video materiallar qoyulsun ki, ay insan, Surət Hüseynov dediyiniz o milli hökuməti devirməyib. Əgər Surət Hüseynov dediyiniz o milli hökumətinizi devirmiş olsaydı, sizin bir nəfəriniz də bugünə bu həyatda sağ yaşaya bilməzdiniz. Əgər Surət Hüseynov sizi devirmiş olsaydı, sizin bir nəfər də aparıcı qüvvələrinizdən gedir söhbət bir xoşqadan. Bir nəfəriniz də bugünə sağ qala bilməzdiniz. Sizi Surət Hüseynov devirməyib. Sizin özünüzün ali rəhbərliyiniz sizdən xəlvət, sizə heç bir məlumat vermədən görürdü ki, idarə edə bilmir devləti, anarxiyadır, bacarmır. Və yalvara-yalvara da Heydər Əliyevi çağırdı, gətdi. Surət Hüseynov fenomenini yaradan məhz AXC ali hakimiyyəti oldu. AXC müsavatın idarə etdiyi devlət rəhbərliyinin ali hakimiyyəti Surət Hüseynov fenomeni yaratdı. Və o fenomeni elədi bəhanə, çağırdı yalvara-yalvara Heydər Əliyevi, hakimiyyəti təhvil verdi Heydər Əliyevə. Bəhanəsi də bu oldu ki, Surət Hüseynov bizi devirdi. Ay əhali, eşidin, bilin, and olsun Allahın dərgahına. Surət Hüseynovun Gəncədən çıxıb Bakı istiqamətinə gələn tankının üstündə Nazım Bayramıdır. Həməşə demişəm, yenə deyirəm. Həzrət Abbas haqqı heç 30 yaşlı zadı da yoxdur. Doğru dürüst əməlli. Çubuq kimi də bir arıq uşağıdır. O tankın dal kreli sürtməklə sizin milli hökumət güya yıxıldı. İndi də kirimirsiniz yenə. Baxıram, Qurban Hüseynov, nə bilim, kimlərisə danışdırır. Ay, surətçisin ortaya cavab versin. Ay, nə bilim, nə eləyəcəyik, nə eləyəcəyik. Abala, sizin gözünüzü açdığınız gündən bir dənə işiniz peşəniz olub. Ekranlar, mətbuat və salam. Da gedim əməli faktiki işlə hansısa bir aqrar sahəni inkişaf elətdirim, ya bir ağır və yaxud güngül sənayeni inkişaf elətdirim. Olmadı bu sizdə. Dediniz ki, pambıq da tökülüb qalır çöllərdə, yığırlar yıxsınlar, yığmırlar da cəhənnəmə yıxsınlar. Bəli, bu sözü məhz AXC hakimiyyətinin rayon hakimiyyəti səviyyəsində deyildiyinin şahidi olmuşam bu gözlərimlə, bu qulağımla. İstəyirsiniz adını, soyadını da deyin, sağdır bugünə. Kim idi o deyən? Kim idi o deyəndi ki, bizim hakimiyyətə qarşı üstünümüzə çox gələrsiniz, heç o keçəlin söz olmasın. Elə eləyərik ki, nə sizə qalar, nə də bizə.
Bəli, bunu eləyən siz idiniz. Nə deyər Şəmirsiniz? Ya Surat Hüseynov Fırlansaq Fıradan adam da ölür. Surat Hüseynov konkret bir dəfə söz deyib, bir dəfə də iş görən adamdır. Sizsiniz o heylə, iş yox, peşə yox, çıxarsınız. Falan şeyi araşdırıram. Ə qurban yekə kişi sən, sənə 100 dəfə demişəm. Bu əhalini, bu milləti bir-birinə vurdurma, sənin ekranın işləyəcək deyin, ekranın nə bilim dolandıracaq ya dolandırmayacaq, imanım Allah amanatı, oradan qazanırsan ya qazanmırsan, özün bilərsən. Deməli, Surət mütləq çıxmalıdır Qurban Məmmədovun ekranına. Mütləq eləmi. Sən özünü nə hesab edirsən, kim hesab edirsən? Ay Qurban, yekə kişisən, axsaqqal adamsan, hacısan. Axı, bu əməllər o həc ziyarətinə yaraşmır. Təzdənən də onu atırıqqalar elədir, paylaşışdırırsan. Surətə xəbər verin, sısın ekrana cavab versin. Surət səni, nəinki səni, sənin ətrafındakıları da Əbdürrəhman ağacının meyvəsinə mindirmir. Bax dedim, Surət əvəzdən mən dedim, qoy Surət küsməsin, inciməsin, eşidərsə, bilirsə və yaxud Surətçilər küsməsin, inciməsin ki, sən kimsən ki, çıxıb Surət əvəzindən cavab verəsən. Sözün əsl mənasında mən kiməm ki, çıxıb Surət əvəzindən cavab verim. Amma insanıq axı, axı insanıq. Dözmək olmur, səbir eləmək olmur. Yenə deyirəm, Surət, bax o danışanların and olsun Allaha, heç birini Əbdürrəhman meyvəsinə mindirmir. Mindirsəydin, İrək kimi çıxıb bir sözlərdir də. Nə də, utanıb ölmürsünüz. Ayıb deyil. Ayıb deyilə, utanmırsınız heç siz. Hərənizin 60-70 yaşınız var, yaşınızın bıçağında çıxmışsınız ortaya. Surət elədi, Surət elədi. Ay cəmaat, yalan deyirlər. Yalan deyirəmsə, mənim Allah laf ağır cəza versin mənə. Surət bunlar üçün bəhanə idi. Surət bunlar üçün bəhanədir ki, dəfələrlə, 100 dəfələrlə mən arxivlərdən video görüntülər tapıb qoyuram, orada hamınız baxırsınız. Pənah Hüseynov yalvarıb, İsa Qəmbər zəng eləyib, Arif Hacılı zəng eləyib, Əbülfəz Yelçibəydə də bir ucdan laf elə uşaq da göndərirdi dalıncan ki, qurban olum, gəl bizi bu vəziyyətdən qutar. Bunu axıcı hakimiyyəti özü çağırıb, yalvarıb Heydər Əliyevi, hakimiyyəti təfib verib ona, fərəşdə Əbülfəz Yelçibəyi vurur qoltuğuna oturur samolota gedib Kərakiyə. Bu haqqı hesab elə olub. Nazimin tankı toxundu, zadın axıcı müsabat üzvlərinin hökuməti yıxıldı, töküldü yerə. 100 dəfə deyirəm, ayıb da özünüzü biyabır eləməyin. Nazimin olsun ətrafında 100 nəfər, 150 nəfər adam. 100-150 nəfər adam o boyda devlət çevrilişi eləyə bilərdi. Və devlət çevrilişi edirdisə, niyə hakimiyyətdə özü gəlib otumadı? Və niyə sizi asıb, boğazınızdan, dar ağacından asıb sizi cəzalandırmadı? Akşı Surət devlət çevirsəydi, o devlətin rəhbərliyinin biri bugünə saqala bilməzdi. Surət bir bəhanə idi. Həm də vəziyyəti elə aferizcəsinə yetişdimiz, istəyir. Bəli, aferizcəsinə. Nə tərə hesab eləyirsiniz, eləyin, mənim üçün fərqi yoxdur. Gedin, laf verin məhkəməyə, yana bilim, xüsus iddiam qaydası. Onsuz da sizdə abır yox, ismət yox. Hələ buradan bunu deyirəmsə, xüsus iddiam qaydasında versəniz, o klikkanın dalın arxasından o qapalı zala nələr deyəcəm və ortaya hansı faktlar qoyacam, onu mən biləm. Kişisiniz, adamsınız, bir abır ismət eləyin, bəsdirin, 30 il deyil siz susmursunuz. Surət bizi devirdə, devirirsə əcəb eləyib, eləyibsə gərək eləyəydi, yıxıb eləyəydi, yıxıb ağzınıza zaz doldurəydi, Əbdürrəhman meyvəsi. Surət elə bir aferizcəsinə şərait yaratmışdınız ki, sizin hakimiyyətdən getməyiniz və hakimiyyətdə istənilən şəxsin gəlməsi Surətin mənafiyi üçün sərfəli idi. Dirənmişdiniz divara. Ya öldürülməlidir Surət, ya girməlidir həbsxanaya. Belə bir şərait yaratmışdınız. Bəli, Surət ya öldürülməlidir, ya da girməlidir həbsxanaya.
öldürə bilirdinizsə, dalınızda, zadnissanızda, o şalbar tapıb geyinə bilmədiniz zadnissanızda, güc var odursa öldürüydünüz. Bu olmadı sizdə. Özünüz söz olmasın, əldən qoydunuz, qaçdınız quru qobuya. Yox, biraz da insaflı güc var odursa, tutuq qoydunuz sürməyə. Surəti həbs eləmək çətin idi, ya öldürmək çətin idi. Özünüz dirənmişdiniz, oyunu siz özünüz qurmuşdunuz. İndi də kirinmişsiniz, ya çıxsın bu xalqa hesabatmışsın. Hə, siz xalqın harasısınız ki, siz xalq adından danışırsınız. Xalqın nəyisiniz, hə siz? Nəyisiniz, hə? Hər seçkidən seçkiyə, hərəniz bir cilt, bir niqab geyinib çıxıcınız ortaya. Yenə deyirəm, abırsız, isməsiz, həyasız, nə bilim, belə varlıqla. Surət mən, zəng eləyin, telefonum açıqdır. 055-733-42-02 Zəng eləyin, sualınızı verin. Surət mənim. Surət mənim, zəng eləyin, görün nə deyirsiniz. Qurban, zəng elə görüm. Zəng elə görüm, nə istəyirsən. Surət mən. Surət yoxdur. Surət mənim. İndi sonra niyə surət mənim demişəm? Onu mən bilərəm, surət bilər. Siz yox. Surət mənim. Sualınızı verin, sizə cavab verim. 93-4 iyun hadisələri ilə bağlı hakimiyyətin surət tərəfindən güya devrilməsi ilə bağlı. Nə sualınız var, buyurun, verin. Türkün sözü, balanızı qoyun qabağınıza. Sizlərdə sizə belə eləməsələr, siz hələ çox ölkəniniz uzanacaq örüşə. Əbəs deyin, kişisiniz, adamsınız. Adamsınız. Nətər siz anlamırsınız ki, siz bu oyunlarınızla, oyun yox, iyrənciliyinizlə 30 ildir ki, bu insanları bu çöllərdə qaraçı köçü kimi yaşamağa və dünyasını dəyişməyə gətirib çıxardan əməllər törətmişsiniz. 30 ildir. 30 ildə imkan vermirsiniz ki, bu didərgin insanlar yurduna qayıtmağın yolunu tapsın. Nə qədər deyim? Mən nə qədər deyim? A kişi, sizi deyirsiniz indi burada əsəbləşim, deyim ki, götürün şoşqanızı, gəlin zada, şixopalyajına. Yadınızda var deyirdiniz. Bəli, bəli, sizin axıcı hakimiyyəti hədə qorxu gəlirdi ekranından ki, gəlsinlər Şıxo plajında razvorkamızı eləyək. Ya, buyudunuz da. Ya, buyudunuz da. Əsurət Hüseynov, adın qoymuşsunuz Barıqa, nə bilim, Narka Baron, ya nə bilim, nə Baron. Adamın başının üstündə Allah olar. Ya, Surət Hüseynovu hər hansı bir məclisdə adicə hələ nəyin ki, narkotik təsir altında. Adicə alkoqol sərxoşluğu cüzi miqdarda altında görən olunmu? Siz ediniz, ey gedib Gəncədə içib, keflənib, ay toma deyə Ftaroçasda bağıra-bağıra o kişələrə düşən. Mühafizə də başınca yolurdu, üzüncə olurdu ki, ay Allah, biyabır olduq, rüsvay olduq. Surət idi onu çığıran. Yoxsa sizinki idi. Ya kişisiniz, abırınız olsun, ismətiniz olsun, hə. Abır ismət sahib olun, hə. Düşmüşsünüz 5-10 gədə ortaya, o ekran sənin, bu ekran mənim, o nə bilim, çömşə sənin, bu çömşə mənim, 30 ildə susmursunuz. Surət devirdi bunların milli hökumətin. Ya, milli hökumətiniz vardı sizin. Hərəniz bir tərəfə dartıb, sürüyüb, dağıtmırdınız, ə? Bu nədir? Qarabağın şərab zavodlarının şərabı. Bu nədir? Ölkənin dəyəri qızıl qiymətdən olan dəzgəhları söküb xarici ölkələrə metallon kimi aparmaq. Bu nədir? Nə bilim, nə falan? Duxuğuz çatsın, zəng eləyin, ünvanı ilə, sənədi ilə, tarixi ilə qoyun qabağınıza susasınız. Yoxsa kişilər, Surət Hüseynov sizin tayınız deyil, Surət Hüseynov sizin tayınız deyil ki, otura boş-boş çevir tatı, vur tatı,
qəzetə müsahibə verə, ya ekranda dalır zad eləyə. Sürət Hüseynovun bəzi hərəkətləri olub o vaxtı, mən özüm də razı olmamışam onun hərəkətlə. Səhv elədi. Bəli, nədə səhv elədi deyim sizə. Bir halda ki, sizin o axıcı hakimiyyəti, milli hakimiyyət deyirdi, daş surət bizə lazım deyil. Çıxsın, geçsin evinə, gedirdi, oturuydu. Getmişdi də evində oturmuşdu da. Hərbi hissədən çıxıb gedib oturmuşdu evində. Amma onun evində oturmaq sizi qanə eləmək. Siz, sizin xislətiniz budur. Siz həməşə sürtüşərsiniz ki, yox, qoy bir ağır xəta törəsin, cəzası ağır olsun. Bunun da qarşısında nə dayanır? Yalnız bir şey, təpənizə bir güllə vurmaq. Çünki insanı diriyəndə, vadar eləyəndə ki, yox, qoy sürtüşün, sizə qarşı bir cinayət əməli törəsin, gedək tutduraq. Onu da ağıllı adam görür, iki şeydən birini eləyir. Ya sizi heç Əbdürrəhman meybəsinə də almır, ya da axırda hösələdən çıxır, deyir, yüngül cinayət niyə eləyirəm? Elə cinayət eləyirəm, eləyirəm. Lap ağırın eləyirəm. Çox-çox insanların canım bu insanların qutararam bunların bu zülmündən. Təpəsinə bir güllə vurur, donuz gülləsi deyirlər onun adına. Oçular yaxşı bilir. O köhnə oçular dədə-baba dildə onun adına donuz gülləsi qoyurlar. Təpəsinə bir donuz gülləsi vurur, o Bakının düz o mərkəzində. Düz o mərkəzində elan edir ki, cəmaat, itinləşi bu da buradadır. Gəlin götürün. Eləyən eləyir. Yəni, çəkməksiniz, surət gəlsin, hesabat deyirsin. Nə qədər hesabat deyilməlidir surət? Nə qədər deyilməlidir? Heç bu xalq. Əslində, xalqın çox hissəsi. Qalxıb o interneti doldurub o boyda faqlarınla, gözünüzün içinə o boyda faqlar söylüyür. Yenə siz girmişsin ki, yox, bizim günahımız yoxu da. Biz gətirməmişik. İndi deyimi Heydər Əliyevi yalvarıb, ardınca təyyarə göndərib, Bakıya gətirdənin dalında deyimi? Sərf eləyəcəksiniz, sizə deyim, mənə fərq eləmir. Mənə fərq eləmir. Siz örgənmişsiniz həyasızcasına insanları əsəbi ilə, neştərlə onun əsəbinə toxunub, oynatmağı xoşlayırsınız. Söyəkmi? Hər kim ki Heydər Əliyevə yalvara-yalvara ardınca təyyarə göndərib, onu gətirdirib bura hakimiyyəti təhvil verir. Söyəkmi onu? Razısınızmı? Surat ölübsə, suratə geçsin o söhüş. Siz eləməsinizsə, sizə geçsin o söhüş. Razısınızmı? Surat adından mən deyirəm və bütün məsuliyyətini götürəm üstünə. Təkrar edirəm. Surat bilər, mən bilərəm. Eşidər, deyərəm ki, sən çıxıb cavab vermədin, mən bütün hadisələrin canlı şahidi olaraq çıxdım, mən cavab verim. Kişisiniz, adamsınız, iş tapın özünüzə, peşə tapın özünüzə, cəhrə qarı kimi bir-birinə qurdurmadığınız, bir-birinə qırdırmadığınız qrup insan qalmadı. Hamını bir-birinə düşmən elədiniz, siz. Siz haranın nəyisiniz, haran nəyisiniz, zadın sözü olmasın, donunuz açıldı, donub getməmişdiniz Milli Məclisdə. Bəy, mən vəzifəmi dondururam. Dədənizdən qalmışdı o vəzifəsə, dədəniz İnək dalında bütün ömrüm boyu keçirtməmişdi o çöllərdə. Ya özünüz gətirdiniz, o boyda Qarabağı viranə qoydudunuz. Heydər Əliyev Qarabağı təhvil verdi. Yalancının və dalınca 1 milyard nöqtə. Heydər Əliyevin devirində olubda. Götürb o vəziyyətdə dirəmişdiniz lan bir namusla. Heydər Əliyev gəlib oturmuşdu Milli Məclisdəki ay haray. Qaçıb gedir, kələkdə oturub tutaraq içirsiniz. Gəlin, adam işqal olunur, adam gedir, gəlin görək, nə çara qılırıq. Tapa bilirdi sizi. Yalan deyirəm, mən buna yalan deyirəmsə, mənə hər şey nöqtələri ilə, düz deyirəmsə, sizin hər şeyinizə hər şey nöqtələrlə olsun. O boyda fark qoyulur, internetdə qabağınıza. Çıxır-çıxır o şordaşı, ki, məni dəvət eləmişsiniz, gəlmişəm.
Ağdam işğala gedir, Ağdam işğala edilir, gəlin oturun görək nə çarə qılırıq. Siz tapılmışsınız. Siz getmişsiniz Kələkiyə. Oradan idarə eləyirdiniz. Eləyirdiniz də Kələkidən şəxsən mənə Ağdama bu ölkənin Ali Baş Komandanı bircə dənə ya telefonogramma, ya radioqramma, ya nə bilim nəsə bir yazılı şifahi xəbər göndərdi ki, möhkəm dursan gərdi. Şəxsən mənə, komandirin biri də mənidir. Geri şündüm ki, Ali Baş Komandan nə gəzirə? Heydər Əliyev neyini yedi? Neyini yedi? Sizin 88'dan 93'ün iyununa qədər yığıb-yığıb üstündə qaladığınız problemləri Heydər Əliyev 3 günə düzəldəcəkdi. Heç o problemlərinizi 20 neçə il keçir, hələ də yığıb bir yerə düzəltmək mümkündür. Bəs sizin əkişisiniz, mən hesab eləyirdim ki, nəhaki nə baxsa bir vicdana gəlib deyəsiniz ki, təqsir hamımızda oldu. Çıxıb təqsirinizi etiraf eləyirsiniz. Əksinə, sizə dillənmədikən siz elə hər gün, hər saat addım-addım, ya azrəyirsiniz, Həzrət Abbasın dərgahı haqqı, biriniz də elə bir duflu zad nisə yoxdur ki, tetatə düzə çıxasınız. Birinizdə də yoxdur. Sizinki odur ki, o fanat, qanmayan, ağlı kəsməyən cavanları küləyəsiniz ki, filan kəsə filan eləyin. Siz özünüzün, özünüzün, ey şəxsən, kişinin çıxıb hər hansı bir müstəvidə söz deməyə qeyrətiniz olmuyor peşə bax. Həməşə elə qaçıb tindən durub kimlərisə küylüb atmışsınız ortaya. Surət gəlsin, hesabat versin. Yoxsa ona öz əfkibi, nə bilim, o gedib bank açıb deyil və mən bilmirəm, surətin bankı var, ya gəmisi var, ya lotqası var, ya maskleti var, mənim xəbərim yoxdur. Heç surətində məndən xəbəri yoxdur. Bəlkə də surət elə bilir ki, mən çoxdan görbə-gör olub ölmüşəm. Amma adamın bir başının üstündə Allah var ya, yox. Laf tutalım var. Surətdə hər şey var. Bunu sən qazanıb vermişsən. Sən qazanıb vermişsən. Gedib kişi 2003-cü ilin sonunda əfərmayından çıxıb azadlığa. 2003 il. 17 ildir. 17 ildir çıxıb ölkədən gedib başını salıb aşağı. Öz işi ilə, öz gücü ilə dolanan insandır da. Nədir? Onu da istəyirsiniz, dartıb gətirəsiniz. Bir gün elə deyirsiniz. Səhər sizi surət dəvət eləsə. Ay, yalan deyirəmsə dilim lal olsun. Surət hansı bir lüboyunuzu dəvət etsə xəldə çəkir. Gəlin oturun orada alın, bu da bu, bu qədər pul işinizdən olun. Sən ölü yürə-yürə qaçarsınız. Əsin xissətinizə mən bələdim. Sizin abırsızlığınız, ismətiniz o həddə çatmışdı ki, adını, soyadını yazmağa qabiliyyəti olmayanınız dirənirdi ki, mən icra başçısı olacaq. Yalan dəyinin evi yıxılır. Adını, soyadını yazmağı bacarmır. Dirənmiş ki, yox, niyə? Axıcını çiğnimdə mən gətirmişəm hakimiyyətdə. Bu rayonun icra başçısı mən olmalıyam. Yalandır. Adnan deyəkmi? Soyadnan deyəkmi? Duxunu çatsın, biriniz zəng eləyin, adını, soyadını, bugün yaşadığın bana telefonunu hətta deməsən, dinamısın. Amma toxunu çatmayacaq. O dəqə bilirsiniz axı, hansı bəyinizi adı soadı çıxacaq ortaya. Kişisiniz, adamsınız. Cəmaatdan əl çəkin, xalqdan əl çəkin. Gedin, nə qələt qarışdırırsınız, özünüz aranızda qarışdırın. Amma kənarı çəmin. Gedin, AXC üzvlərinlə tutaşın özünüz, didişin, boğuşun, əqrəb kimi sancın bir-birinizi. AXC müsabat, həməşəki oyununuzu gedin oynayın. Surət ki, nə AXC olub, nə müsabat, nə yap, nə gap, nə göp partiyası. Niyə çəkmişsiniz cəmatda? Niyə qat qarışdırırsınız ölkəni? Razı qaldınız mı? Tasabasanız yatdı mı? Sakit oturmasanız.
and içirəm, söz verirəm. Yaşımın bu vədəsində, səhətimin bu vədəsində. Həbsə alınsan da, bax bu ekrandan, Bakının mərkəzindən daha ağır ifadələr işlədəcəm. Abaray İsmətə gəlin. Abaray İsmətə gəlin, bəsdir. Söhbət gəlib həməşə. Qarabağın azadlığına dirənəndə nəsə biri çıxarsınız ortaya, bir şpikas dürtəyirsiniz ora. Bir namus köpək şahıs, birinizin Qarabağda qamış taxalınız yanmadı. Yadıma düşdükcə tüslü təpəmdən çıxır. Bəy. Bəy. Bəy, siz bir dağını, bir dəqiqə dağınısınız, bəy. Bəyinizə. Bəy. Gədək olmağa qabiliyyətiniz yox idi bəy qapısında. Bəy qapısında, bəy həyətində, bəy təsarifatında gədək olmağa ləyəniz var idi saman ələnin. Sizdə ləyək olmuyub, o adın söz olmasın, olmayacaq da. Surət Hüseynov cavab verdi sizə. Surət Hüseynov cavab verdi sizə. Nə eləmişsiniz? Öz kələyiniz olur, öz fırıllarınız olur. Surət Hüseynovun kələyi, fırılları olmur. Sağ olun, salamat qalsın. Acəma, vicdanı olan, tərəfsiz, qərəzsiz olan paylaşsın. Mən tərəfsiz adamım, mən qərəzsiz adamım. Mən heç yenə deyirəm, mən bilmirəm bu dəqiqə Surət Hüseynov dünyanın yer kürəsinin harasındadır. Sağdımı? Və yaxud da məni xatırlayırmı? Yaddaşında varammı? Və yaxud da mənim sağ olduğumu bilirmi? Lənət olsun mənə əgər bunları bilirəmsə dəqiq. Bəlkə də elə bir iki şoxdan ölüb tapmışam. Amma bir vicdan yaxşı şeydir. Vicdan yaxşı şeydir. Mən də vaxtilə o qədər belə deyək də qəzəblənmişəm ki, niyə hel eləmişsiniz? Qəzəblənmişəm, hətta qəzəbimdən bax belə insult olmuşam ki, Nazım, sən niyə gedib Ağdamda 30 milyon pul almışam. Elə o pulun dabasının güdazına düşüb aldım. Amma bunun sürətinə baxdım. Və sənin hökumət qurub ortaya qoya bilməmsən. Bunun sürətinə daxil bax. Nazimin tankı toxunmaqla sənin milli hökumətin gürüldüyü başıb. Aşıb yıxılıb. Güya. Elə görüntü yaradırsınız. Amma əslində elə deyil. Əslində siz Məhz heylə də eləməli idi. Çünki vaxtın vədəsi gəlib çatmışdı. Anladınız nə dedi? Vaxtı vədəsi gəlib çatmışdı. Siz getməli idiniz. İmtası adın nə qoyaq gedək ətrafında düşündünüz və adında belə tapdınız. Surət Hüseynov bizi devirdi. Nazim tankla gəldi. Tank pavarot eləyəndə dar kreli toxundu hökumətə. Hökumət götbaş oldu, yıxıldı bərdənəni. Bu bəhanə idi sizin üçün. Cəmaatı qoyun hesab eləməyin. Cəmaatı qoyun hesab eləyəni, cəmaat ayrı şey hesab eləyər. Salamat qalın, bayramın günüdür. Çalışın, xalqı, oh tarixin canlı şahidlərinin bir daha kükrədib üzərinizə qaldırmayın. Ona çalışın.